2015-ci ilin aprelin 6-sında Ermənistanın Azərbaycana qarşı təcavüzü nəticəsində Azərbaycanın Laçın rayonundan zorla qovulmuş 6 Azərbaycan vətəndaşı Elxan Çıraqov, Adəşirin Çıraqov, Ramiz Cəbrayilov, Akif Həsənov, Fəxrəddin Paşayev və Qarağa Cəbrayilov tərəfindən Avropa İnsan Hüquqları Məhkəməsində Ermənistana qarşı iddia müraciəti qaldırılmışdı. Müraciətə əsasən 2015-ci ildə məhkəmə ərizə verən vətəndaşlarımızın lehinə Çıraqov və Digərləri Ermənistana qarşı adlı qərar versə də, Ermənistan hökuməti qərara məhəl qoymur, hələ də məsələ 6 ildə öz həllini tapmır. Məhkəmənin 2015-ci ildə qəbul etdiyi son qərar vurulmuş zərərin tam reparasiya olunmasından ibarətdir. Deyir. Avropa Məhkəməsinin qərarında zərər çəkmiş kimi tanınan Laçınlı Fəxrəddin Paşayev. Onun sözlərinə görə artıq 6 ildir bu qərar Ermənistan hökuməti tərəfindən icra olunmur. Buna baxmayaraq onlar mübarizələrini sonadək davam etdirmək qərarında addılar. Bizim üçün prinsip məsələsidir, maddi məsələsi deyil. Prinsip məsələsi var ortada. Biz bunu nə yolla olursa nə elde olur edəcək. Sentyabr ayında inşallah Avropa Şurası Nazirlər Komitəsi Ermənistanın ə, Azərbaycan vətəndaşlarına ödərdiyi təzminata ödəmədiyi təzminat məsələsinə yenidən baxacaq. Haqlı mövqelərini uğurla müdafiə edən Avropa İnsan Hüquqları Məhkəməsinin zalında qarşı tərəfi əllərindəki sübutlarla lal edən vətəndaşlarımız gördükləri dəstək sayəsində haqq yolunda inamla addımlar addımladığını deyirlər. Avropa İnsan Hüquqları Məhkəməsinin möhtəşəm zalında telekanallara müsahibə verəndə bir ifadə işlətmişdim. İndi də olduğu kimi yadımdadır. Qeyd etmişdim ki, bizim bu mübarizədən qalib gəlməyə ümidimiz böyükdür. Çürükə mübarizə meydanına atılan hər bir vətəndaşının yanında olan, onun hər bir qayğıçı ilə qayğılanan cənab prezidentimizin diqqətinə, qayğıkeçliyinə ümidimiz çox böyükdür. Təbii ki, biz ədalətli mübarizə aparırıq, ədalətin bərpo olması üçün mübarizə aparırıq. Amma bu mübarizədə qarşına ədalət hissindən kənar olan, bir az kobud səslənməsə belə deyim ki, insanlıqdan kənar olan İnsanlara qarşı biz mübarizə aparıdaq. Bir neçə gün öncə məhkəməyə müraciət edən vətəndaşlar dövlətin təşəbbüsü ilə Laçina səfərlədi. Onlar təəssüratlarını sözlə ifadə etməkdə çətinlik çəkselər də illər sonra doğma uşaqlarına quvuşmağın sevincini yaşayırlar. Gördükləri dağıntılar nəticəsində hiss etdikləri ağrılar onları tərk etməsə belə o qədər həsrətində olduğum o yeri 30 il ərzində həsrətin çəkdiyim o torpağa, əziyyətin əziyyətinə tikdiyim o evləri, o ə, həyatı, bacanı görmək mənim üçün daha məsələn ən əhəmiyyətli bir ə, bir möcüzə idi. Bu prezidentimizin Allah canını sağ eləsin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə şəfa versin. Bu sevinci onlar bizə verdi. O görüntülər də bizi sarsıtdı. Belə ki, avad qoyduğumuz kəndi, zəhmətimizlə qazanıb başa gətirdiyimiz ev-eşyimizi o cür viran görəndə, əlbəttə ki, buna dözmək çox çətin çətinliklə dözüb yolumuza davam elədik. Hüquqşünaslar bildirirlər ki, məhkəmənin Böyük Palatasının bu qərarı yekun qərardır və hüquqa öhdəlik yaradır. Avropa Şurasının məhkəmənin qərarlarının yerinə yetirilməsinə nəzarət edən təsisatlanmış mexanizmi də fəaliyyət göstərməkdədir. Amma nədənsə Ermənistan öhdəliklərindən israrla boyun qaçırır. Fidan Şakirqızı, Manovkuliyev, İTV xəbər.